Yaxın Şərqdə qanlı döyüşlərin getdiyi bir vaxtda həm Qəzzada, həm də İsraildə olan kifayət qədər Azərbaycanlı ailəsi və tələbələrin taleyi narahatlıq doğurur. Son hadisələr İsraildə təcrübə keçən tələbələrin vaxtından əvvəl təcili olaraq Azərbaycana geri dönməsinə səbəb olub. İyulun 20-sində Turizm İnstitutunun 24 nəfər 3-cü kurs tələbəsi İsraildən təcili vətənə təxliyə olunub. Onların qaldıqları otelin yanına bombaların düşməsi tələbələrin dəhşətli anlar yaşamasına səbəb olub. Bakıya qayıdan tələbələrlə əlaqə saxlamaq istəsək də, onların çox qorxduğu, stres keçirmələri səbəbindən müsahibə verə bilməyəcəkləri barədə cavab aldıq. Qəzada yaşayan Azərbaycanlı ailələrə gəlincə isə Azərbaycan hökuməti onların da vətənə qaytarılması üçün işə başlayıb. Yaxın Şərqdə yaşanan vəziyyətlə əlaqədar olaraq bizim tərəfimizdən Qəzzada olan birinci dəfədə 11 nəfər vətəndaşımız təxliyə edilmişdir. İkinci dəfədə isə 4 nəfər Azərbaycan Respublikası vətəndaşı Qəzzadan təxliyə edilmişdir və onlar hal-hazırda Azərbaycan ərazisindədirlər. Son illərdə Yaxın Şərqdə yaşanan qeyri-sabitliklə əlaqədar olaraq bir neçə dəfə Azərbaycan vətəndaşlarının evakuasiyası region ölkələrindən həyata keçirilmişdir və burada kifayət qədər böyük bir sayda vətəndaşlarımız təxliyə edilmişdir və onların təhlükəsizliyi təmin edilmişdir.